Salam dəyərli izləyicilər, hər birinizi salamlayıram. Yeni bir video ilə yenidən qarşınızdayam. Bu dəfəki videomda hansı şəxslərə vaksin vurdurmaq olar, hansı şəxslərə olmaz, bu haqda danışacağam. Ümumiyyətlə vaksinasiya prosesi haqqında danışacam. Video keçməzdən öncə bu videonu bəyənin ki, bu videodan daha çox insanın xəbər olsun və bu məlumatlara daha çox insan əldə etsin. Eyni zamanda kanala abunə olun ki, bu cür videolardan daha tez xəbəriniz olsun və biz canlı video tanıdığı zaman sizə dərhal bildiriş gəlsin. Bəli əziz izləyicilər, bilirsiniz ki, artıq ölkəmizdə 2 milyona yaxın insan artıq vaksinasiya prosesindən keçib və vaksinasiya prosesi sürətlə davam edir və artıq bilirsiniz ki, bir çox yaşayış obyektlərinə, eləcə də bayaq da video atdıq biz, məscidlərə də artıq COVID-19 pasportu ilə daxil olmaq lazım olacaq. Buna görə də artıq vaksinasiya prosesi geniş miqyaslı yayılır və hər kəs vaksinasiya prosesində iştirak etməlidir. Ancaq bəzi şəxslər vaksin olunmamaldır. Hansı şəxslər də bunlar? Tibb ekspertlərinin bildirdiyinə görə şəkər xəstəliyi olanlar, təziq xəstəliyi olanlar və digər ağır xəstəliyi olanlar, allergik xəstəliyi olan şəxslər və digər ağır xəstəlik keçirilmiş şəxslər hələlik vaksin vurdurmamalıdılar. Həmin şəxslər xəstəliyin qutardığı müddətdən 6 ay sonra vaksin vurdura bilərlər. Əks halda onların xəstəliyində əks təsir göstərə bilər həmin vaksin, çünki vaksin dozası çox güclü olduğu üçün həmin xəstəliklə əsas təsir göstərə bilər və onun vəziyyətinin daha da pisləşməsinə gətirib çıxıra bilər. Buna görə də əgər hər hansı bir ağır xəstəlik keçirmisinizsə və ya xohud hazırda xəstəsinizsə, bu halda siz vaksin vurdurmamalısınız. Onsuz da siz vaksin vurdurmaq üçün müraciət etsəniz belə sizin sizi yoxlanışdan keçirəcəklər və orada sizə vaksin vurmaq olmadığını sizə bildirəcəklər. Siz xəstəliyiniz sağaldıqdan, dediyim kimi, 3 və ya 6 ay müddətindən sonra vaksin vurdura bilərsiniz. Və ilk vaksinin ilk dozanı vurdurduqdan sonra 3 ay sonra ikinci dozanı vurdura bilərsiniz. Yəni vaksin dozaları arasında müddətlər, yəni müddət fərqi var. Siz ilk dozanı vurdurduqdan sonra 3 ay gözləməlisiniz ki, ikinci doza vaksini sizə vursunlar və eyni zamanda ağır xəstəliyi keçirməsinizsə sizə vaksin olmaz. Çünki vaksinin bir çox əks göstərisi var, əks təsiri var. Vaksin tozası güclü olduğu üçün immuniteti gücləndirmək üçün istifadə olunur vaksin və xəstəliyi olan və immuniteti zəif olan insanlarda bu əks təsir göstərə bilər və xəstəlik varsa xəstəliyini daha da artıra bilər. Buna görə də əgər hər hansı bir xəstəliyiniz varsa, siz həlalik vaksin vurdurmayın və eyni zamanda xəstəliyiniz sağaldıqdan 6 ay sonra vaksin üçün müraciət edin. Bu qədər də əziz izləyicilər, verəcəyimiz məlumat. Video ilə bağlı əlavə sualınız yaranıbsa, videonun altına yorumlar qislında yaza bilərsiniz. Həmin onuca biz həmin sualları oxuyub dərhal cavab verməyə çalışırıq. Videonu yekunlaşdırıram. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşməyəmədən özünüzə müvəffəqiyyət.